için yine tort hazırlayacağım. Bizizle herkes Allah'ın salamı olsun. Bugün biz size belli pekinimiz var. Pekinden güzel bir tort hazırlayacağız. Bunun için hansı əzaqlar lazımdır kızım? Ülke pekinesi, azər süt. Süt, hansı bir süt bilirik. Sonra damla şokoladı. Sonra belə üstünü bəzəmək üçün belə bir şey istəsəniz bundan da istifadə edə bilərsiniz. İstəsəniz kakosdan da istifadə edə bilərsiniz. Yoğurt, çerez yoğurt və ağ şokoladın, damla şokoladın bunun ağıdır. Sadəcə olaraq belə formadadır. Donub o yüzden belə formadadır. Və bir də bizə lazım olan ərzaqlar. Bir də zövqə görə belə bir kişmişimiz var. İstəsəniz bu kişmişdən də istifadə edə bilərsiniz. İndi isə yavaş-yavaş eləməyə başlayaq. Ülkə peçenəsini. Əvvəlcə biz 3 ədəd burada ülkənin içərisində 3 ədəd beləsi var idi. Biz hələlik bir yeni götürdük. Lazım olduqca yeni istifadə edəcəyik. Əvvəlcə bir ədədini açırıq. Pekinimizin ağzını bu şekilde açtık ve uzun soğuk koyduk ki bizim için rahat olsun. Ve daha sonra ise burada sütümüzün ağzını açırıq ve buradan bilirsiniz ki datmak lazımdır ki bu şekilde çıksın. Ve sütü her hansı bir qaba əlavə edirik ki biz pekinleri islatmaq için. Sütü her hansı bir qaba əlavə edirik böyle bu şekilde. Bu şekilde sütü qaba əlavə etdikdən sonra burada olan pekinlər hər birini südə batırıq və islatmaq üçün və daha sonra buradakı qabımıza yığırıq. Birini sizə nümunə üçün belə göstereyim. İstəsəniz bir kaynağı, istəsəniz əlinizdə bu şəkildə istadıb və belə yığa bilərsiniz. Zövqə görə formasını özünüz verə bilərsiniz. Bu şəkildə yığırıq. Bu şekilde her birini istedik, belə düzəcəm. Pekinini bu şekilde hamısını islatdıqdan sonra süddə, yəni düzdükdən sonra üzerine mən bayağı sizə göstermiştim. Hatırlayırsınızsa, burada belə bir kəsmik kimi yoğurtumuz var. Hansı ki sulu haldadır və kələhli yox, vişnəlidir bu. Və bunu bu şekilde olmaqla içərisinə belə düz yığırıq. Yəni yayırıq. İstəsəniz kremlə, istəsəniz də bununla edə bilərsiniz. Təbii ki də bu sizin zövqünüzdən asılıdır. Amma əmin ola bilərsiniz ki, hər dəfəsində bir görə etsəniz, həm ağzınızın dadı dəyişəcək, yəni həm də ləzzətli olduğunu görəcəksiniz. Mənim pekinli videolarım var və fərqli üsullar var. Amma bu dəfə düşündüm ki, qızıma fərqli üsullar pekinli tortu bişirim. Həm də sizlərə bunu paylaşım. Və belə bu şəkildə gördüyünüz kimi yayırıq. Və yaydıqdan sonra isə digər pekinləri də süddə istadacam. Və eyni şəkildə burada necə düzmüşdümsə, eyni şəkildə onları da o şəkildə düzəcəm. Və gözəl bir tortumuz alınacaq. Sizlərə də onu sonucuda yavaş yavaş həm ki sizlə paylaşıram, həm də sonucuda paylaşacağım. Həqiqətən də görəcəksiniz ki, bu şəkildə düzətsəniz, sobası olmayanlar üçün bu şəkildə düzətsəniz, çox gözəl və ləzzətli alanı olanlar da təbii ki düzəldə bilər. Belə. Çox da videomu uzun olmasını istəmirəm. Sadəcə olaraq sizlərə biraz paylaşmaq istədim. Və belə. Gördüyünüz kimi bu şekilde yıxdıqdan sonra daha sonra ikinci qatını bu şekilde edeceğim ve üçüncü qatında hamısını südə bataraq pekinlərimi üzerine düzüb ve içerisinde böyle bu şekilde bundan istifadə edeceğim. Sonuncu qatda inşallah görüşürüz. Ve zövqə görə içerisinde bu kişmişdən əlavə edeceğim. Ve içerisinde zövqə görə mən kişmişi də əlavə edirəm. Bu şəkildə kişmişi yudum ve yuduqdan sonra zövqə görə içerisinde əlavə edirik.
ve diğer katlarını da ilave edeceğim. Bu şekilde 3 kat mən yığdım. Siz istəsəniz sövqə görə 4-5 kat yığa bilərsiniz. Nəzərinizə çatdırın ki, bir Peterbor biskvit ölçəyində ölçə peçincisində 3 ədəd uzun olur. Bayaq mən sizə göstərmişdim. Mən onun bir paçka yağından istifadə etdim. Əgər hündür olmasını istəyirsinizsə, təbii ki də siz daha çoxundan istifadə edə bilərsiniz. Və həmən sizə göstərim, paylaşım olsun deyə. Görsünüz, bir dənə uzun peçini qalıb və yarım ədədi qalıb. İndi bunun üzərinə burada bizim əvvəlcədən mən əritmişdim damla şokoladı qazanın içərisində və daha sonra xaltaya qoymuşdum. İndi həmin onun açılması üçün biraz üzərinə süddən əlavə edəcəm ki, mən bunu aça bilim deyə və üzərinə süd əlavə edərək qazanın üzərinə qoyub yavaş-yavaş qarışdırırıq ki, şokoladımız ərisin. Üzərinə töküb baxacağam. Əgər az olsa, daha sonra damla şokolad yenə əlavə edəcəm. İndi isə gördüyünüz kimi bu şəkildə artıq baxın, belə alındı. Yəni südlə qarışdıranda damla şokoladını belə bu şəkildə alınıb və həmin bunu da mən bunun üzərinə töküləcəm. Duyğu, belə saxla qızım. Saxla. Düz saxla. Yuxarı saxla. Və indi isə bunun üzərinə bu şəkildə əlavə edirik. Baxın belə. Ağ şokoladdan, hansı ki damla şokolad olan, onun ağ şokoladı var. Onu əvvəlcədən biz belə bu şəkildə əridəndən sonra qoymuşduq ki, donsun. Artıq qalmışdı. Ona görə bu şəkildə. Amma damla şokoladın ağıdır bu. Və ondan mən biraz bu qazana əlavə etdim və üzərinə bunun əriməsi üçün, yaxşı olması üçün biraz daha süd əlavə edəcəm. Süd əlavə edəcəm, daha doğrusu südlə birlikdə bunu əridəcəm qazın üzərində. Bu arada mən peçinin üzərinə şokoladı artıq tökmüşəm. Ağ şokoladla isə bəzəyəcəm, daha gözəl alınacaqdır bu şəkildə. İndi isə gedək qazın üzərində ağ şokoladımızı əridək. Və indi isə ağ şokoladı da üzərinə bu şəkildə bəzəklər vuruq. Sövqə görə necə istəsəniz bunu da bəzəyə bilərsiniz bu şəkildə. Mən belə bəzəklər saldım. Siz yəni olsa da olar, ağ şokolad olmasa da olar. Sadəcə olaraq qısa çizmə görə ağ şokoladda bəzədim. Artıq peçini tortumuz hazırdır. İndi isə qızımla birlikdə üzərini bu şəkildə bir şəkildə bəzəyirik. Və də bir şəkildə bəzəyirik və gördüyünüz kimi gözəl bir görünüşü alındı. Dadı da çox gözəldir. Bundan əmin ola bilərsiniz. Siz də edin, nuş edin, bənuş olsun deyin. Kanalımı abunə olub, bəyənib, sonuna dək izləyən, yorum yazan hər kəsə sonsuz təşəkkürümü bildirəm. Reklamalı birlikdə izləyən hər kəsə isə xüsusi sonsuz təşəkkürümü bildirəm. Siz də edin, nuş edin, bənuş olsun deyin. Nuş olsun.